Podkasti İki Sahil İnternet Televiziyasının Sağlam Olun verilişindən salamlayırıq. Bugünkü qonağımız Azərbaycan Milli Konservatoriyasının psixologiya üzrə müəllimi Günay Kərimidir. Mövzumuz ailə münasibətləridir. Xoş gördük Günay xanım. Xoş gördük Gülsəli xanım. Necəsiz Günay xanım? Yaxşı, siz necəsiz? Təşəkkür edirəm, mən də yaxşıyam. Mövzumuz çox maraqlıdır, həqiqətən də aktual bir mövzudur və bu mövzunun bilirəm ki, tamamilə açıqlamasını və hər tərəfli izahını mən sizdən bugün ala biləcəm. Ona görə də ilk sualımı bu şəkildə sizə vermək istəyirəm ki, ailə münasibətləri deyəndə ümumiyyətlə ilk ağla nə gəlir? Yəni sizin ağlınıza nə gəlir Günay xanım? Ailə ümumiyyətlə çox dəyərlidir, çox kökləri, bir növrəsi sağlam qurulmuş ailələrimiz var ki, əlbəttə ki, ailə hər insana lazımdır. İlk öncə onu deyək ki, insanın təkliyindən qurtulması üçün, insanın xoşbəxt həyat yaşaması üçün, insanın nəslin davamı üçün hər bir formada ailə hər bir insana lazımdır, çox dəyərlidir və çox da məsuliyyətlidir. Nə gözəl. Bəs ailə münasibətləri necə qurulur? Ailə münasibətləri tam başına baxsaq, əlbəttə ki, tanışlıq dövrü olur insanlarda. Bir nişanlı dövrü olur, bir müddət olur ki, insanlar bir-birlərini tanıyırlar və daha sonra ailə qurmaq qərarına gəlirlər. Və bu müddət əslində çox vacibdir. Çünki bu dövrdə siz də yaxşı bilirsiniz ki, insanlar bir-birlərinə daha çox xoş tərəflərini göstərməyə çalışırlar, daha çox pozitiv yönlərini göstərməyə çalışırlar. Amma ailə qurandan sonra əsl o problemlər, əsil tərəfləri, egoistiklər bir çox formada özünü göstərməyə başlayır. Amma daha çox o addımda, o bizə verilən vaxtdan o qədər dəyərli gənclərimiz istifadə eləməlidir ki, bir-birlərini yaxşı tanımaq adına, xüsusən də mənfilərini görmək adına ki, bax bu mənfiləri görsünlər, bunu ya qəbul edib ailə qursunlar və yaxud elə ta başından yollarını ayırmış olsunlar. Doğru olan məncə budur. Nə gözəl. Biz ümumiyyətlə bir psixoloq kimi hər zaman ailə dəyərlərinə doğrudan da önəm veririk. Təəssüflər olsun ki, son vaxtlar daha çox eşitdiyimiz, bildiyimiz, yəni psixoloqlar haqqında danışılanları bilirik ki, yəni ailə münasibətlərinə dəyər verilmir. Yəni əksinə sərbəstçilik üzərində istəyirlər, həm seanslar keçsin, həm insanlara bunu aşılayırlar ki, sərbəst həyat daha yaxşıdır, karyera qursaq daha yaxşı olar. Əlbəttə ki, siz də mən də bunun əksinə gedən insanlardanıq və ona görə də ilk elə sualım ailə sizin üçün nədir? Deməkdir, sualı oldu. Amma mən belə bir sual vermək istəyirəm ki, mütləq də necə olur olsun və əziyyətlə nəyəsə qatlanaraq ailə olmalıdır, yoxsa həqiqətən də kompromisa gedərək və nə edək ki, kompromis məsələsi düzgün qurulsun? Baxın, biz ona görə dedik ta başda doğru seçimlər eləməliyik. Mənfilərimizi görüb qəbul edib və yaxud da başından yollarımızı ayırmalıyıq dedik. Əlbəttə ki, insan bir-birinə uyğun olan insanlar bir-biri ilə ailə quranda o ailə daha möhkəm təməllər üzərində qurulur, bir növrəsi sağlam olur və o ailə uzun müddətli olur, sona qədər davam edir. Orada böyüyən uşaqlar da sağlam ailədə böyüyür. Çünki bir-birinə qarşı valideynlərinə xoş münasibətlər görürlər, bunu mənimsəyirlər və bunu da davam elətdirirlər öz həyatlarında. Əlbəttə ki, problemli ailələr də çoxdur. Ailədə yaranan problemdən asılıdır. Elə problemlər var ki, əlbəttə ki, orada artıq ayrılmalar lazımdır. Yəni biz məcburiyyətlə dözüb əgər şiddət görürüksə, əgər zorakılıq görürüksə, əgər psixoloji şiddət görürsə, burada tək fiziki şiddətdən söhbət getmir. Yəni, əlbəttə ki, buna dözməməliyik. Çünki hər birimiz bir şəxsiyyətik və hər bir insan dəyərlidir. Öz-özlüyündə hər bir insan dəyərlidir. Və övladlarımıza da ailədə ötürəcəklərimiz var axı. Bunları da düşünmək lazımdır. Əgər o ailədə pis asıllıqlar varsa, o ailədə kənar müdaxilələr həddindən artıq müzakirə olunacaq dərəcəyə gəlib çıxmırsa, psixoloji, patoloji problemlər varsa, əlbəttə ki, ailələr ayrılmalıdır və uşaqlar da sağlam tərəflə böyüməlidir. Bu, daha doğru olandır. Çünki başda səhv addımlar atılırsa, artıq bir müddət sonra bunu yoluna qoymaq mümkün olmur. Amma əgər həll olunası problemlərdən ailələrdə söz düşürsə, ayrılıqlara gəlib çıxırsa, əlbəttə ki, burada ailələri dağıtmaq lazım deyil. Əlbəttə ki, mütləq şəkildə dəstək də almaq lazımdır. Mütləq şəkildə bərabər oturub müzakirələr cütlüklər arasında kənar müdaxilələr olmadan aparılmalıdır. Bir-birini dinləmələr çox vacibdir. Burada yəni hər tərəfli ailədə olan övladların psixologiyası düşünülməlidir. Çünki siz də bilirsiniz ki, ayrılmış ailələrin tamamilə fərqli psixologiyada olur uşaqları. Ona görə də belə problemləri əlbəttə ki, sonuna qədər dözmək, dayanmaq və o nənələrimizin dövrünə getsək, əlbəttə ki, ailələrini qorumaq üçün bir çox problemlərə dözüblər. Amma yenə vurğulayıram,
dözülə biləcək problemlər Eynə, burada nəzərə alınmalıdır. Çatır bəli. Və nə qədər ki şəxsiyyət orada əzilmir və özümüzün yəni hər tərəfli şəkildə dəyərsiz hiss elətdirmir yəni bu məsələlər. Maraqlı bir sual gəldi ağlıma və istəyirəm ki həqiqətən də məncə bu sual tamaşaçılar üçün də maraqlı olacaq. Bəs yaxşı, insan bu həyatda ya etdiyinə ya etmədiyinə görə peşman olur da. Yəni bu ailə münasibətlərində də bilirəm ki belədir. Madam ki ailə münasibətləri və boşanma haqqında danışırıqsa, ya edirik peşman oluruq, ya etmirik peşman oluruq. Bunu necə tənzimləyək? Məsələn, mənə bu çox maraqlı gəldi ki, hansı mərhələdə biz bilək ki, həqiqətən də düz etmişəm mən bunu, nə zaman biləcəyik biz? Baxın, ailədə səhvlər, ümumiyyətlə səhvlər insanlara məxsusdur. Ailələrdə səhvlər yaşana bilir, hansısa bir problemlər yaşana bilir, əlbəttə ki, xəyanətlər yaşana bilir, amma var, yenə deyirəm, ciddi problemlər var, elə problemlər ki, onların o zaman insan peşman olur ki, əslində həll olunacaq problemi həll eləmədən yollarını ayırır. Halbuki burada problemi həll eləmək mümkündür. Hansısa bir kənar müdaxiləyə dözmür. Burada qaynana, qaynata, belə də bu ifadələrlə desək, onların müdaxiləsinə dözmür. Əslində həyat yoldaşım yaxşı idi, bizi imkan vermədilər yaşamağa. Bax, belə olduğu zaman, bəli, xanımlar atdıqları adımlara görə peşmançılıq yaşayırlar. Yaxşı insandan ayrılmaq məcburiyyətində qaldıqları zaman. Çünki başa düşür ki, onun ailəsi yaxşı bir ailə idi, orada övladları daha sağlam şəkildə böyüyə bilərdi, amma ayrılmaq məcburiyyətində qaldı. Yəni, problemə görə əlbəttə ki, dəyişir. Amma elə ailələr də var ki, yaxşı ki, ayrıldım deyirlər. Çünki bayaq dediyimiz kimi, orada bəzən görürsünüz ki, ayrılmış belə olsa o patologiyalardan, o problemlərdən yoldaşın hər birimiz qarşılaşırıq sosial şəbəkələrdə də olur. Övladının önündə xəsarət yetirən, ölüm hadisəsi qəsd edən, canına qəsd edən, bax, bu problemlər də olur. Əlbəttə ki, belə insanlardan ayrılmağa şükür etmək lazımdır, nəinki onunla bərabər yaşamaq. Bəs Günay xanım, ayrılmış, yəni natamam ailənin uşaqlarının özünün gələcəkdə, məsələn, belə bir narahatlığı ola bilərmi? Bəli, əlbəttə ki. Sizin təcrübənizdə olub mu? Əlbəttə ki, olur, çünki bu uşaqlar çox böyük psixoloji problem yaşayırlar. Hər iki tərəf ayrılır, öz yoluna davam edir, amma mütləq şəkildə o ailədə uşaqlar əziyyət çəkirlər. Çünki hər iki fiqur onun üçün dəyərlidir. Nə atanı ana əvəz edə bilməz, nə ananı ata əvəz edə bilməz. Bizdə bir ifadə var, bəzən deyirlər, uşaq atadan yetim qalır. Xeyr, uşaq atanın da yoxluğunu ailədə yaşayır, ananın da yoxluğunu ailədə yaşayır. Bizdə bir problem var ki, valideynlər sağlam ayrıla bilmirlər. Baxın, orada uşaqlardan istifadə olunur. Uşaq atasına göstərilmir və yaxud da hansısa bir ondan istifadə edərək nələrsə çatdırılır, nələrdənsə istifadə, bəli, nələrdənsə istifadə olunur. Yəni, bunlar hamısı uşağa psixoloji təsirdir. Ən körpə yaşda olan uşaqlar belə öz davranışları ilə buna reaksiya verirlər. Bəzən valideynlər yanında danışır, amma atanı pisləyirlər, danışırlar, amma düşünürlər ki, o hələ başa düşmür kiçikdir. Amma görürsünüz ki, uşaq yemək yeməməklə, yuxu rejimi pozulmaqla, egoistik göstərməklə artıq bu evdə olan problemlərə bu formada etirazını bildirir və içində bir aqressiya yığılır. İstər valideynə qarşı olsun, bir tərəfə qarşı mı olsun, ata pislənirsə ona qarşı. Əslində valideyn başa düşməlidir ki, o ən böyük pisliyi orada öz övladına eləyir. Çünki ayrılmış belə olsalar, hər iki fiqur onun üçün dəyərli olaraq qalmalıdır. Yəni, bir uşaq bilməlidir ki, bəli, mənim valideynlərim yola getmədi, ayrıldı. Burada əslində psixoloji dəstəkdə uşaqlara çox vacibdir. Uşaq o gəlib o vəziyyətə çıxmalıdır ki, valideynin ayrılığını normal şəkildə qəbul edə bilsin və sonra uşağa açıqlanmalıdır ki, biz ayrılmaq istəyirik. Çünki hər birimiz uşaq olmuşuq. Bizim üçün kiçik yaşlarda valideyn nədir? Arxadır, söykənə biləcəyimiz dayaqdır və sevgidir. Biz onları itirməkdən qorxur əslində uşaq. Ailə dağılarkən onu itirməkdən qorxur, tək qalacağından qorxur. Bu da çox çox dəyərli bir qorxudur əslində uşaq yaşayır ki, bu çox vacib bir qorxudur ki, o sonra bütün onun həyatını özü münasibət qurmaqda, gələcək tərəf müqabilini seçməkdə, bax bunların hamısında çox böyük qorxu yaşayır, çünki inamsızlıq var artıq kökündə. Bəli, ona görə də həmin şeyin təkrarlanması. Bəli, və bu problemi də psixoloji olaraq həll eləməsələr, bu elə neçə yaşı olur olsun, bu insanlarda daim davam eləyəcək. Amma Günay xanım, biz bunu da yəni şahid oluruq ki, bu hadisədə ki, bəzən ayrılmırlar, amma onun acığını uşağından çıxırlar. Yəni sənə görə mən ayrılmadım, sənə görə mən dözdüm, ya ata deyir ki, əfsuslar olsun. Yəni o da bir şiddətdir. Yəni o da yenə hər iki tərəfə belə deyim də hər uşaqlara əsasən də bir əziyyətdir ki, yəni sənə görə günahlandırarım. Əlbəttə.
ayrılanda da yenə eyni vəziyyət olur, bir yerdə qalanda da. Sözünüzə qüvvət, mən də düşünürəm ki, əlbəttə ki, boşanma prosesinə qədər uşaqla işdənsə, əgər o yaşdadır ki, artıq onu dərk edir, gözəl olar. Amma əfsuslar olsun ki, bəzən kiçik yaşlarda mən özüm də öz belə deyim də müraciət edənlərimdən görürəm ki, hətta hamilə vaxtı ata atıb gedir bəzən, uşaq ana ilə qalır, sonra heç ata figuru olmur. Hər zaman bir ürkək, narahat. Bəli, başqa uşaqlarda gördüyü zaman bəli, ataları bəzən də babasına ata deyir. Bax, ən dəhşətlisi budur. Yəni mən bunu deyəndə bəzən səhv anlayırlar, amma olmaz. Baba babadır. Yəni çünki biz babamızı daha tez itiririk, nəinki atamızı. Yəni erkən itiririk də, baba daha yaşlıdır, baba daha tez gedir və uşaq bir də onu itirəndə ikinci dəfə atamı itirmişəm kimi əziyyət çəkir. Yəni bunu anlamalıdırlar. Psixoloji problemlər uşaqlarda vəziyyətə görə, ailədəki vəziyyətə görə həddindən çox yaranır. Elə müraciətlər olur ki, bəzən görürsüz ki, baba da qəbul etmir, dayı da mən burada yaşayıram gəlmə deyir, ata da atır başqa ailə qurur uşağın qabağında digər övladları ilə yaşayır və bu xüsusilə də qız uşaqlarında ataya, babaya, dayıya və kişi xeylaqlarına qarşı bir nifrət oyanır. Bəli. Bir qəbul olunmama, bir nifrət, sevgisizlik oyanır və belə qızlar gələcəkdə zəifdirlərsə, bir az da iradə zəifliyi varsa, onlar artıq kişilərə deyil, qadınlara belə yönələ bilirlər. Bəli, bax, belə pasientlərimizdə olur. Olur. Hətta yəni mənim özümün də müşahidəm belə olub ki, bəzən elə xanımlar hər onun başına sığal çəkən əks cinsin nümayəndəsinə sevgi bəsləyir ya da gözəl bir söz deyirsə, deyir yəqin ki, məni sevir və o dəqiqədə ailə qurur və bu da erkən nigahlara, yəni ailə münasibətlərinin pozulmasına gətirib çıxarır. Çünki niyə? Çünki qız uşaqları evdə o sevgini görmür, atadan, əmidən, dayıdan görmür və o sevginin acılığını yaşayır. Qarşısına çıxan ona uyğun olan, layiq olan, olmayan ilk insana artıq o sevgini doyumu almaq üçün yanaşır və bu da onun yanlış seçimlərindən biri olur. Xüsusilə gəlin bunu da onda vurğulayaq ki, ailədə ikinci bir atanın, yad bir insanın ailəyə daxil olması da qız uşaqlarında çox böyük travmalara səbəb ola bilir. Bəli. Elə oğlan uşaqlarına da həmçinin, çünki oğlan uşağının qüruru, bəli, orada qüruru sınır və bunu heç cür qəbul edə bilmir. Eynən. Bəzən belə bir misal da var ki, deyirlər ki, heç kəsə görə özünü qurban etməməlidir. Yəni ana ata belə özünü qurban etməməlidir. Çünki uşaqlar da bir şəkildə böyüyür, həyatlarını qurur. Yəni siz özünüzün qayğınızda qalın, amma mən belə düşünmürəm. Çünki bir natamam uşaq, bir natamam tərbiyəsi olan, psixologiyası natamam olan uşaq o biri bir cəmiyyətin dağılmasına gətirib çıxardır. Hərə öz evini doğrudan da düzəltməyə çalışmalıdır. Hətta bununla bağlı biz xarici ölkələrin təcrübəsinə də baxırıq. Təəssüflər olsun ki, bəzən Avropa haqqında mənfi danışanlar da çox olur, amma biz də müşahidə ilə görürük ki, xeyr, orada da ailə institutları var və daha gözəldir deyərdim. Şərqi daha çox, yəni korlanma hiss edirik biz. Yəni burada fərqli cür elə bilir ki, tendensiyalar var, fərqli cür dağıtma prosesləri gedir. Yəni Gülər xanım, çox maraqlı əslində belə deyim də müsahibəmiz gedir, amma mən istəyirəm ki, siz ailə dəyərlərindən, ailə münasibətlərindən bir neçə məsləhət verərsiniz tamaşaçılarımıza ki, tamaşaçılar ailə dəyərləri deyəndə, ailə münasibətləri deyəndə 1, 2, 3, 4 nəyə fikir versinlər? Yəni, nə etsinlər ki, ailə dəyərləri qorunsun? Heç kim ailə qurarkən onu dağıtmaq haqqında düşüncəsində və istəyində olmur. Hər kəs ailə qurarkən istəyir ki, onun hamıdan gözəl, hamıdan möhkəm bir ailəsi olsun. Nə burada xəyanət haqqında düşünmür, nə başqa fikirlər olmur. Sırf ailəsinə köklənir. Ailə qurarkən xüsusi arzularla, istəklərlə hər bir insan ailə qurur. Amma əlbəttə ki, problem hər bir ailədə yaşanır. Problemsiz bir ailə çox azdır demək olar ki, yox dərəcəsindədir. Bayaq başda dediyimiz kimi, əgər problem doğrudan da ailələrin məhvinə gətirib çıxardacaqsa, onu başından ayırmaq, övlad olsa belə lazımdır. Çünki və bu uşaqları, bu ailədə böyüyən uşaqları xüsusi artıq qayğı ilə, sevgi ilə, hər şeyi başa salaraq, mütəxəssislərə müraciət edərək, elə bir formada yaşatmalısan ki, sevgidən əksik etməyərək, diqqətdən, atanı onun yanında pis olsa belə, pisləməyərək, bax, bütün bunlara o qədər diqqət etirmək lazımdır ki, bu uşaqlar bacardıqlara qədər az travma alsınlar. Amma əlbəttə ki, ailəni qoruyub saxlamaq, xırda mövzulara görə dağıtmamaq, oradakı uşaqları atasız və yaxud da anasız böyüməyə məcbur etməmək, bunlar da çox vacibdir. Ona görə də gəlinlərə belə bir məsləhət verək ki, ailə qurarkən ilk öncə ta başda çox diqqətli olsunlar. Yəni,
tələsməsinlər ailə qurmağa. Mütləq şəkildə biz necə tibbi baxımdan keçirik ailə qura, mütləq şəkildə psixoloji bir baxımdan da keçməliyik. Bizim mənfi və müsbət tərəflərimizi ortaya çıxarılmalıdır. Onları görməyə bacarmalıyıq. Ondan sonra daha dəqiq qərarlarla addım atmağı bacarmalıyıq. Bizə uyğundursa qarşımızdakı insan, qarşımdakı xanım mənim övladlarımın anası olacaq. O mənim övladımın anası olmağa layiqdirmi? Və yaxud da hansısa ta genetikaya qədər burada baxmaq lazımdır ki, burada mənim övladım dünyaya gələcək və övlad qədər dəyərli bir insan həyatında heç nə yoxdur. Ona görə də hər tərəfli düşünüb sonra addım atmaq lazımdır. Bu çox ciddi bir addımdır və yaranan xırda problemlərdə də gəlin ailələrimizi dağıtmayaq. Çünki ailə qurmaq çox çətindir və ailə çox dəyərlidir. Günay xanım, çox-çox təşəkkür edirəm həqiqətən. Çox gözəl müsahibənizlə, gözəl məsləhətlərinizlə bizim verilişimizi gözəlləşdirdiniz. Sağlam olun verilişində. Məncə, ruhsal bugün sağlığımıza qovuşduq. Ən azından ailə dəyərləri çox vacibdir və mövzunun da genişliyini bilərək, yəni nəzərə alaraq inşallah ki, daha bir geniş müzakirə edəcək sizinlə gələcək görüşlərimizdə. İnşallah. Mən təşəkkür edirəm. Sizə də uğurlar arzu edirəm. Təşəkkür edirəm Günay xanım. Mən isə son olaraq tamaşaçılarımıza ailə quran, ailə qurmağa hazırlaşan, artıq neçə ilin ailələri olan bəylərə, xanımlara həqiqətən də Günay xanımdan ilhamlanaraq demək istəyirəm ki, ailə qurmaq yaşınıza fikir verməlisiniz. Yəni hər yaşda ailə qurmaq olar düşüncəsini beynimizdən atmalıyıq. Yaş, bəlli bir yaşı var. Və bioloji yox, psixoloji yaşımızı nəzərə almalıyıq. Əgər psixoloji yaşım icazə verirsə ki, mən evlənə bilərəm və yaxud da ailə qura bilərəm, o yaşda da ailə qurmalıyıq. Əgər ailə qurmusunuzsa, belə deyək, iş işdən keçibsə artıq və görürsünüz ki, uyğun gəlmirsiniz, yenə də orada bir ortaq nöqtə tapmağa çalışaq. Əgər yenə də tapa bilmiriksə, əgər övladımız yoxdursa, yəni ayrılmaqdan da qorxmamalıyıq. Amma övladımız varsa iki dəfə düşünməliyik. Əgər iki övladımız varsa daha çox düşünməliyik. Çünki həqiqətən də övladlarımızın həyatına mənfi təsir göstərə bilir və sonra peşman ola bilərik. Çalışmaq lazımdır ki, həqiqi olaraq bir-birimizin yaşımızı tamamilə psixoloji yaşımızı düzgün araşdıraq, düzgün tapaq, uyumlu, yəni bir-birimizə uyğun gəlirikmi, gəlmirikmi, hər tərəfli araşdıraq. Doğrudan da həm tibbi, həm psixoloji yoxlanışdan keçək, sonra da gözəl bir ailəmiz olsun. Hər çətinlikdə də artıq bir-birimizin yanında ola bilək. Təşəkkür edirəm, gələn görüşlərə dək.